Salam dəyərli müəllimlər, hər birinizi xoş gördük. Bugün sizinlə müxtəlif növ qadın paltarlarının, onların stillərinin, təyinatlarının, hazırlama ardıcıllığını birlikdə öyrənəcəyik. Elə isə gəlin başlayaq. Qadın geyimləri əsas stillər olaraq 4 növə bölünür müəllimlər. Klassik, idman, fantaziya, romantik. İlk öncə sizə öz elegantlığını qoruyub saxlayan, bugünkü günümüzdə də ən geniş istifadə olunan bir model adı çəkmək istəyirəm. Təbii ki, bu klassik modeldir. Klassik model bədən xətlərinə uyğun, sadə və mütənasib biçimli olur. Burada düz, yapışıq və yarım yapışıq formalar üstünlük təşkil edir. Sonra ön planda olan geyimlərdən, stillərdən biri idman geyimidir. Daim rahatlığı ilə fərqlənir. Sərbəst formalar, ciblər, kəmərlər, moloniyalar, eləcə də yarı yapışıq qarsaqlar, trikotaj, dəri materiallardan istifadə olunur və gündəlik həyatımızda da geniş istifadə olunan bir stil növüdür. Sonra gəldik çıxdıq fantaziyaya. Fantaziya bu stil demək olar ki, biraz qeyri-standart stildir. Dekorativ və bəzəkli formaları ilə seçilir. Asimetrik kantlar, fərqli tikişlərdə istifadə olunur. Demək olar ki, bir növ hər bir dərzinin öz fantaziyasının geyimə köçürülməsidir. Və bir növ bu stildə təkrarı olmayan bir stildir. Yəni, təkrarı yoxdur fantaziyanın. Hər kəsin çünki öz fantaziyası, öz sözün deyir bu geyimdə. Sonra bir də var romantik. Romantik isə bütün sadaladığım stillərin qarışığıdır, yəni sintezidir. Zəriflik və lirikliklə ön plandadır. Fərqli stil qarışıqlıqları ilə yaradılan incə və zövqlü formalar burada özünü göstərir. Məsəl üçün, yuxarı klassikdir, aşağı fantaziyadır. Geyimin hissələrindən gedir söhbət. Yəni, burada əgərlərin belə bir geyim forması, şəkli verilsə, söhbət burada romantik stildən gedir. Ondan sonra geyimlər bir də təyinatına görə bir-birindən fərqlənir müəllimlər. Buraya aiddir ev geyimləri, gündəlik geyimlər, bir də ziyafət geyimləri. Sonra bir də qadın paltarlarının hazırlanma ardıcıllığı. Məsəl üçün, yəni bu standart olaraq dəyişilməzdir. Biçilmiş hissələr biri digərinə köçürülür. Simmetrik xətlər, daha doğrusu biçilmiş hissələr yoxlanılır. Daha sonra simmetrik xətlər biri digərinə köçürülür. Kənar kəsiklər hazırlanır. Qabaq və arxa hissələri ayrıca tikilir. Daha sonra yan və çiyin tikişləri birləşdirilir. Yaxalıq və qol altı hissələri hazırlanır. Xüsusi formalar verilir. Məsəl üçün, təbii ki, indi biz sizlə bu reglan qollardır, bütöv qollardır. Bunları keçməmişik. Bunları inşallah çiyin geyimlərində geniş əhatəli keçəcəyik izahın. İndi dərzi müəllimlərimiz özü başa düşür nə demək istəyirəm. Məsəl üçün, əgər reglan qollu biçilirsə, bütöv qolludursa, beldən kəsik modeldirsə, bu kimi hissələr tam ayrılıqda hazırlanır. Ondan sonra uşaq paltarları hazırlanırsa, orada fərqli yanaşmalar tətbiq edilir. Daha çox dekorativliyi ilə bilirsiniz ki, uşaq geyimləri fərqlənir. Sonda isə əsasən aşağı kəsiklərdir, ondan sonra tamamlama işlərdir. Bu kimi işlər yerinə yetirilir. Sonra bir də onu qeyd edeyim ki, biçilmiş hissələr əsasən qabaqdır, arxa hissədir, qollardır, yaxalıqdır, yəni alt və üst hissə, kəmərdir, cibdir birdən. Əgər o da varsa, təbii ki, elə geyim var ki, orada kəmərdən, cibdən istifadə olunmur. Bir də texniki detallar var. Məsəl üçün, bunlar qarsaqlardır, yan çiyin tikişlərdir, aşağı kəsiklərdir, bəzəklərdir. Qarsaqlar əsasən bilirsiniz ki, bədən formasına uyğun olması üçün döş və bel hissəsində yerləşdirilir. Yəni, söhbət çiyin geyimlərindən gedir. Yan və çiyin tikişləri səliqəli tikməli, naxışlar uyğun olmalıdır. Aşağı kəsik parçaya görə qatlanıb tikilməlidir. Təbii ki, elə parça var ki, onu tikməyə ehtiyac yoxdur. Yapışqanlardan istifadə olunur, yəni ara qatı materiallarından. Ondan sonra bəzəklər də ki, nətər deyim, hər zaman istifadə olunmur. Bəzi, baxır indi o geyimin növündən asılı olaraq. Məsələn, manjetli ola bilər, valanlı, kantlı və s. kimi misal göstərmək olar. Ümumiyyətlə, belə dərsimizin demək olar ki, sonuna gəlib çatdıq. Dərsdə müxtəlif növ qadın paltarları haqqında ümumi məlumat verdim. İnşallah növbəti dərslərimizdə daha geniş məlumatları alacağıq. Diqqətinizə görə təşəkkür edirəm müəllimlər. Növbəti dərslərimizdə inşallah görüşənə qədər.